Tünzaylı xanım yaşayabildi mi? Aziz kardeşimiz, elə yaşayın səhnə üçün, el üçün, yaşayın. Yaşayın. Siz necə milli ruhlu birisiniz? Siz necə milli ruhlu bir... Yəni səsinizin, zəngüləvinizin, nə deyim, ancaq yaxşı sözlər deyəcəm. Heç də başqa şey demək istəmirəm. Sadəcə bravo, ləzzət aldım. Konsertdə oturmuşam, unutmuşam ki, bu yarışmadır. Çox ləzzət aldım. Təşəkkür edirik. Brilliant xanım, buyurun. Çox qəşəng. Çox gözəl. Özə çox təmiz səs, çox gözəl səs. Əsil profesional səviyyədə oxumaq. Çox sağ olun. Eldar, siz nə deyəcəksiniz? Buyurun. Hüseyin, bu mahnıda siz suda balıq kimi üzdünüz. Bəli, bəli, bir söz də deyim, çox səmimi olacaq, amma çox şirin oxuyursunuz, bilirsiniz? Çox şirin oxuyursunuz. Çox sağ olun. Təbrik edirəm. Təşəkkürlər, biz də çox sağ olumuzu bildiririk. Birazdan burada görüşəcəksiniz.